Herkese selam. ECMAScript 5 dersimiz devam edir. Bu dersimizde biz array'lar için gelen yeni metodlara bakacağız. Bu siyahıda gördüğünüz hamısı ECMAScript 5 ile gelen metodlardır. İlk önce isArray'e bakaq. isArray nə üçün istifadə olunur? Bizim obyektimizin, yəni bizim hər hansı bir obyektin array olub olmadığını təyin etmək üçün isArray'dan istifadə olunur. Məsələn, bir nümunə göstərəm sizə. Script açım burada, bu hissədə, kiçik hərflərlə və yazım içərisində. Bir dəyişən bərabərləşməsinin let meyvə. Let meyvə olsun və bu bir array olsun. Array massivlər də gedə bilər. Massivlər, rusca deyilən massivlər gedir. Bizə də massiv. İndi mən yazıram burada. Məsələn, olsun alma. Sonra armud, limon. Və 3 dənə mənim array'im, yəni bu array string olduğuna görə stringin içərisində yazmalıyam. Bir dəqiqə. Bu hissədə limon. Aha. Və bunlar mənim bir array'im. İndi mən bu array'i bir p element yaradıram body'nin içərisində. P id demo olsun. Və mən gələrəm bu hissədə. Document bir dəyişənə bərabərləşdirməyəcəm bunu. Let olsun. Is R olsun adı. Document get element by id və bu hissədə yazaq demo. Bunu buna bərabərləşdikdən sonra isə mən gəlirəm, nə edirəm? Və gəlirəm burada is r yazıram və burada inner html-dən istifadə edirəm və deyirəm ki, içərisinə yazdırsın demonun. Burada array metodundan istifadə edirəm. Array nöqtə və burada is array-imi yazıram. İzləri istifadə edirəm. Nəyə yoxlasın? Meyvəni yoxlasın ki, array idi və yaxud array deyil. Və yenilədikdə görürəm mənə true dəyərini geri qaytardı. Yəni bu let meyvə dəyişəni array-dir. İlk metodumuzu istifadə etdik. Keçək for içə. Kodları yazmazdan əvvəl isə bu hissədə kodları şərtin içərisinə alaq və aşağıda kodlarımızı yazmağa başlayaq. Buna bir başlıq yazaq. Is array. Is array izah budur. Keçək for içə. For each. For each metodu üçün bir nümunə götürək. Məsəl üçün deyək burada let bərabərdir boş bir stringə və yazıram. Let numbers, yəni bir dənə şey yazıram. Array yazıram və array-də dəyişən rəqəmlər yazıram içərisində. 15 olsun, nəsəsin 30, sonra 45 olsun, 45 və olsun 90. Və bu dəyişənləri yaratdıqdan sonra isə aşağı hissədə yazıram numbers nöqtə for each. For each verdikdən sonra bir funksiya yazacağım bunun içərisində. Yəni funksiya səsində bunları döndürəcəm. Funksiyam olsun, funksiyamız. Aha. Funksiyamız olsun və aşağıda gələrəm funksiyamı yazacağım. Function yazacağım, sonra funksiyamızın adını yazacağım. Funksiyamızın mötədələrini açıb scroll scope-larını açıram və bu mötədənin içərisində bir parametri yazacağım. Value parametri. Yəni dəyər, yəni fərqi yoxdur. Nə istəyə bilərsiniz. Value mütləq deyil, yəni dəyişən bir sözdür orada. Text bərabərdir nəyə? Biz burada leti adlandırmalı olsun yazıb. Və bu hissədə yazı bərabərdir nəyə? Yazı plus value plus bir boşluq, yəni break. Bizdən belə lazım ki, hər dəyərdən sonra aşağı düşsün. Yəni bunu HTML dərslərindən bilirik. Bunu yazdıqdan sonra isə biz funksiyamızı işə salmaq üçün hər hansısa bir yuxarıda elementə göndərməliyik. Bunun isə gəlirik bura funksiyamızdan əvvəl.
Document get element by id. ID'miz bizim demo idi yuxarıda. Demo ve baxaq. Demonun içerisinde yazırıq. Inner HTML beraber neye? Bizim neydi o hissedə? Yazıydı. Yani inner HTML içerisinde yazı yazılsın. Ve yoxluyuram 15, 30, 45, 90. Yani sırasıyla mən değerlerimi for it ile ekrana yazdırdım. Bu da ECMAScript ile gelen JavaScript için bir metod idi. Array metod idi. Keçek yuxarıdakı bunu bitirdi. Keçek map'a. Map üçüncü bir nümunadan başlayalım. İlk önce map kodunu ayarlamışdan əvvəl bu hissənin şərtləyin içərisinə alaq və aşağıda bir başlıq yerləşdirək map. Map array'də istənilən indeksli elementə, yəni indeksinə təsir göstərmək üçün istifadə olunur. Yəni başlayaq nümunə yazmağa. Let olsun burada da. Let rəqəm olsun bunun adı. Rəqəm olsun necə? 45, 15, 35, 65. Yəni bu dəyişənləri yazdıqdan sonra ikinci bir dəyişən yaradıram. Olsun rəqəm 2. Burada da bir neyinirəm metodundan istifadə edirəm. Rəqəm nöqtə map olsun və map'də bir funksiya işlədəcəm. Yazıram bura funksiyamız. Funksiyamı yazdıqdan sonra isə neyinəcəm? Yəni alınan bizim yuxarıda olduğu kimi document get element by id demonun içərisində yazdırmışdıq. Buradan aldığımız nəticəni də eyni ilə oraya yazdırmalıyıq. Document get element by id ilə mənim demo p elementim var yuxarıda, ona göndərəcəm inner html-dən və nəyə göndərəcəm? Təbii ki rəqəmi deyil, rəqəm 2-dən aldığım nəticəni, yəni map eləyib ondan aldığım nəticəni ora göndərməliyəm. Yəni bura rəqəm 2 yazılmalıdır. Bunu da yazdıqdan sonra mən funksiyamı yaza bilərəm. Başlayaq funksiyanı yazım. Funksiya və funksiyamız mörtəcələr açdım və dəyərlərimi yazmağa başlayıram. Yenə mənə burada value, yəni istənilən value olmasın, olsun dəyər. Dəyər olsun bu hissədə və scope-ları açıram və deyirəm return dəyər vur 2. Dəyər vur 2. Və mənə nə elədi? 90, 30, 17, 130 dəyərlərini geri qaytardı. Yəni hamısını 2-2-yə vurdu mənim verdiyim kimi. Mən burada 3 yazsam da eyni ilə map eləyəcək, hər indeksə uyğun olaraq mənim bu yazdığım funksiyanı işə salacaq, hər nəticəni ekranda yazdıracaqdır. Map də belə bir funksiyadır, yəni bundan istifadə edəcək. Sizə inşallah fikirləşirəm ki, tapışırıqlar verir və bu tapışırıqlar bu metodlara aid olacaq. Keçək digər bir metodumuza, array metodunun filter metodu. Filter metodu isə bizim array'imizin içərisində istədiyimiz nəticələri ekranda yazdırmaq istəyiriksə, o zaman filterdən istifadə edirik. Məsələn, fikirləşək ki, nümunələrini göstərmişsə bunu, yazaq burada filter və bir nümunəmizi yazmağa başlayaq. Let olsun, let rəqəm və burada da deyirəm ki, necə olsun. 18, 20, 25, 30, 32. Hemen bu array'imi yarattım. Ve sonradan deyirəm ki, let neçədən böyük olsun? 25'dən böyük. 25, yok, belə yazma olmaz dəyişəni. Böyük 20. Aha, belə bir dəyişən yaratmaq olan, yəni rəqəm əvvəldə olarsa, array yaratmaq, array ad vermək mümkün deyil. Və yazıram bu hissədə rəqəm nöqtə filter, yəni metoddan istifadə edirəm, yenə funksiya. Funksiyamız yazdım burada və eyni ilə yenə yuxarıda kimi mən aldığım dəyəri göndərməliyəm p elementin içərisinə. Document get element by id demo olsun burada və burada inner html və bu hissədə yenə böyük 20-ni, yəni filtredən aldığım nəticəni göndərməliyəm bura. Və funksiyamı yazmağa başlayıram. Funksiyamız
funksiyamız və yenə bu hissədə mən dəyər yazıram. Dəyər olsun burada da və yazıram return mənəcəri qaytarsan. Mənim dəyərim böyükdür 20-dən. Yəni 20-dən böyükləri mənə qaytarsın. 25, 30, 32. Gördüyünüz kimi biz artıq filtr elədik. Yəni bu array-in içərisində 18 və 20-ni götürmədik. 25, 30 və 32-ni götürdük. Filtr də belə bir metoddur. İndi nə olar göstərdim sizə. Keçək array-in digər bir metoduna. Array-in digər bir metodu reduce. Reduce metodu bizə array-i daha azaltma, elə adından göründüyü kimi ingiliscə tərcüməsində azaltmaq mənasını verir. İndi biz istəyirik ki, bir array-imiz olsun, rəqəm array-imiz. O rəqəm array-ni qısaldaraq nəticəsimizə ekranı göstərsin. Yəni cəmini deyim, məsələn cəmini göstərə bilər. Let yazaq burada. Let-dən əvvəl bir başlıq qoyaq, reduce. Azaltmaq. Başlayaq let. Rəqəm olsun burada. Rəqəmlərimiz yenə fərqli-fərqli rəqəmlər olsun deyə 3, 5, 8, 11 olsun bu səfər. Və bizim let cəm olsun burada. Cəmləyirik çünki biz bunu. Rəqəm burada reduce və bizim burada funksiyamız. Funksiyamız yəni özümüz yazırıq bunu. Funksiyamız və keçirəm aşağıya, document, get element by id ilə demonun içərisində ötürürəm və deyirəm ki, inner html nə yazsın içərisinə? Cəm. Yəni bizim burada reduce-dan aldığımız nəticəni yazsın html-in içərisinə. Və aşağı düşürəm, yazıram function, burada olsun funksiyamız. Parametri yerində olsun topla bir dənə də value dəyərimiz olsun value-nin dəyəri olsun burada və scope-ların içərisində yazaq nə yazaq scope-ların return topla plus dəyər nə elədi burada topladı hamısını 3-ün üstündə 5 gəldi 8 8-in üstündə 8 16 16-ın üstündə 11 27 topladı və ekranda yazdı. Reduce metodda bu qədər. Bütün metodları bir dəstə çəkmək istəmirəm. İkinci bir hissi olacaq. İkinci hissədə isə biz reduce write every sum index of last index of metodlarına baxacaq. Dərsimizə baxdığınız üçün təşəkkürlər. Kanalıma abunə olaraq mənə dəstək olmuş olarsınız. Çox sağ olun. Hələlik.